Milli Məclis işçilərin əməyi mühafizəsi tədbirlərinin maliyyələşdirilməsi ilə əlaqədar heç bir xətcəkməməsi ilə bağlı dəyişiklik layihəsini birinci oxunuşda təsdiq etdi. Parlamentin bugünkü iclasında bildirildi ki, Beynəlxalq Əmək Təşkilatının əməyin təhlükəsizliyi və gigiyenası haqqında 1981-ci il tarixli 155 nömrəli konvensiyasının 21-ci maddəsinə əsasən, əməyin təhlükəsizliyi və gigiyenası üzrə tədbirlər işçilər üçün hər hansı bir xərci özündə ehtiva etmir. Dövlət əməyin mühafizəsi fondunun vəsaitlərinin maliyyə mənbəyini istehsalatda bədbəh hadisə və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta üzrə hər ay üçün toplanan sığorta haqqlarının 8-10 faizi təşkil edəcəkdir. Əmək Məcəlləsinə təhrif olunan dəyişikliklər də bu konvensiya ilə birbaşa bağlıdır və bu məqsədlə ə, deməli Əmək Məcəlləsinin 220-ci maddəsinə 6-cı hissə əlavə olunur. 6-cı hissəni diqqətinizə çatdırıram. Əməyin mühafizəsi tədbirlərinin maliyyələşdirilməsi ilə bağlı işçilər heç bir xərç çəkmirlər. Başqa sözlə bu konvensiyanın qəbul olunması və əmək məcəlləsinə müvafiq dəyişiklik edilməsi işçilərin əmək şəraitinin daha da yaxşılaşdırılmasına səbəb olacaq hüquqi bazanı genişləndirir. Ən zamanda bütün xəstələr şişə götürənlər tərəfindən və həmməfond tərəfindən maliyyələşdirilir. İclasın gündəliyinə tibbi sığorta haqqında qanunda dəyişiklik də daxil edildi. Sözü gedən qanunun 15.28.3 və 15.28.4-cü maddələrinə əsasən sığorta olunan ilkin sanitariya yardımına müraciət etmədən Birbaşa ambulator poliklinik, laborator, funksional diaqnostik tibbi xidmətlərdən istifadə etdikdə və ya icbari tibbi sığorta çərçivəsində tibbi xidmətlərdən istifadə etmək məqsədi ilə yönləndirildiyi tibbi ərazi bölməsindən kənar yerləşən dövlət tibb müəssəsinə müraciət etdikdə Müştərək maliyyələşmə məbləği ödəməlidir. Qeydədəki nəzərdə tutulan dəyişiklik icbari tibbi sığorta müştərək maliyyələşmənin tətbiqinin 2024-cü il yanvarın 1-inədək təxirə salınması ilə bağlıdır.